Sonsuz ümidin izində köhnə Azərbaycanın bir kənarında Quba dağlarının ətəyində yerləşən kiçik bir kənddə insan ürəyinin sirlərini təbiətin qəlbində əks etdirən bir həyat axını davam edirdi. Bu kəndin adını heç kim də unutmurdu, çünki burada yaşayanların hər biri ömrün acısını, sevincini və ümidini sanki eyni qan damarlarında axan qan kimi bölüşürdülər. Kəndin dar küçələrində gəzərkən keçmişin səsi, qədim hekayələrin izləri və uzaq zamanların əbədiyyəti hiss olunurdu. Hər daşın, hər ağacın, hətta əski su kəllələrinin belə öz hekayəsi vardı. Bu kəndin mərkəzində, ağacların kölgəsində, nurlu səhərlərin təravətində gənc Azərin həyatı yenidən doğulur kimi idi. Azər, həyatın sərtliyinə və zərifliyinə eyni anda şahid olan bir insan idi. Onun gözlərində günəşin ilk şüalarının işığında ümidin parıltısı yanırdı. Azərin atası, köhnə dəmir ustası Məhəmməd, kəndin hər küncündə öz əməyi ilə yadda qalmış, lakin indi zamana qarışan bir keçmişin səsi idi. O, həyatın sərtliklərini və insana olan inamı birləşdirərək oğluna əbədi dərs verirdi. Məhəmmədin nağıl dolu hekayələri, insanlıq və vətən sevgisinin dərin mənalarını sözləri ilə sanki əbədi yazılmış kimi yayılırdı. Günlərin birində kəndin kənarında yerləşən geniş çay sahilində Azərin qarşısına gözəl və zərif bir qız çıxdı. Onun adı Leyla idi. Leyla, kəndin ən incə ruhlu qızlarından biri sayılırdı. O, təbiətin bütün gözəlliklərini özündə cəmləşdirmiş, sanki hər bir çiçəyin, hər bir budağın, hətta hər bir küləyin nağılını daşıyırdı. Leylanın gözləri sevgi və mərhəmətlə dolu idi, insanın ruhunu dərindən oxuyurdu. Onun hər bir hərəkəti, hər bir baxışı həyatın əbədi sirlərini özündə gizləyirdi. Azər və Leyla arasında yaranan bağ, illərin yavaş-yavaş keçdiyi, amma ruhun dərinliyində əbədi izlər buraxan bir məhəbbət kimi idi. Hər ikisi də həyatın sərt və yumşaq tərəflərinin, acı və şirin anlarını paylaşır, bir-birinin kədərini, ümidini və arzularını anlardılar. Kəndin geniş səması altında, küləyin nazlı səsi ilə onlar gələcəyin həsrət dolu nağılını birlikdə yazmağa qərar verirdilər. Kəndin yaşlı ağacı altında, qızılgül və lalə əkilmiş torpaqda Azər və Leyla hər gün yeni hekayələr yazırdılar. Hər səhər günəş doğarkən onlar köhnə dövrlərin qəhrəmanlarını xatırlayır, keçmişin irsi ilə gələcəyin ümidini birləşdirirdilər. Hər axşam gün batımının rəngləri arasında onlar bir-birinə həyatın mənasını, sevginin və dostluğun əbədi dəyərini izah edirdilər. Bu anlar sanki Tolstoyun romanlarından çıxmış bir səhnə kimi hər detalı ilə həyatın dərinliyini, insan təcrübəsinin zənginliyini nümayiş etdirirdi. Kənddəki həyat adi bir gündəlik kimi görünə bilərdi, amma hər bir kəsin ürəyində yaşanan dram və sevinc, hər bir baxışda, hər bir sözün arxasında sanki böyük bir epik hekayənin səsləri vardı. Qardaşlıq, dostluq və ailə bağları burada daha da güclü idi. Kəndin hər küncündə insanın əzəmətini və zəifliyini eyni anda nümayiş etdirən, həyatın təkcə acı tərəflərini deyil, həm də sevinci və mərhəməti birləşdirən bir ruhi ahəng var idi. Azərin və Leylanın məhəbbəti də belə idi. Onlar həyatın sərt reallıqları ilə üz-üzə qalarkən hər anın dəyərini bilirdilər. Hər gün kənd meydanında toplanan qonaqlar, uzun söhbətlər və gülüşlər sanki bütün dünyanın ən böyük möcüzəsinin şahidi olurdular. Onların sevgisi kəndin torpağının verimliliyini xatırladırdı, güclü, sağlam və sonsuz idi. Hər kəs bu iki gəncin bir-birinə olan bağlılığını heyranlıqla izləyir, onların səmimiyyətində öz həyatının əksini görürdü. Bir gün kəndə yaxın yollardan keçən yad bir qonaq gəldi. Bu adam sanki bütün dünyanın səfərlərini yaşamış, müxtəlif xalqların nağıllarını, hikmətlərini özü ilə gətirən bir səyahətçi idi. Onun adı Vüsal idi. Vüsal, böyük şəhərlərin işıqlı küçələrindən, uzun yolların, nəhəng dağların və dərin vadilərin sirlərini daşırdı. Kəndin qonaqpərvər insanları onun hekayələrini, gördüyü yerləri və yaşadığı macəraları böyük maraqla dinləyirdilər. Vüsalın sözləri sanki Azərbaycanın qədim tarixindən, irsindən danışırdı. O, hər kəlməsində, hər ifadəsində kəndin ruhunu, əcdadların zəngin mədəniyyətini əks etdirirdi. Vüsalın gəlişi kənddəki nizam-intizamı, sükunəti və gündəlik həyatın monotonluğunu pozdu, amma eyni zamanda insanlara yeni bir üfüq açdı. O, hər kəsə həyatın nə qədər geniş və rəngarəng olduğunu, dünya miqyasında mövcud olan müxtəliflik və gözəllikləri anladırdı. Vüsalın dedikləri insanlara yalnız bilik deyil, həm də daxili dərinliklərə enmə imkanı verirdi. O, hər kəsin ürəyindəki gizli arzuları, kədəri və ümidləri oyandırırdı.
Kəndin böyük meydanında ulduzlu gecələrdə insanlar onun söhbətlərində özlərini tapır, sanki həyatın əsl mənasının, mənəviyyatın dərinliyini kəşf edirdilər. Zaman keçdikcə kənddəki həyatın ritmi dəyişməyə başladı. İndi yalnız gündəlik sadə işlər yox, həm də ruhun qidası olan söhbətlər, dərin düşüncələr və səmimi dialoqlar ön planda idi. Azər, Leyla və Vüsal hər biri öz növbəsindən insan təcrübəsinin müxtəlif mərhələlərini nümayiş etdirirdi. Onlar həyatın bütün rənglərinin acısını və şirinliyini paylaşırdılar. Azərin atası Məhəmməd bu yeni nəslin ruhunu və enerjisini gördükcə gənclərin ürəyindəki ateşin sönməyəcəyinə inandı və keçmişin xatirələri ilə gələcəyin ümidini birləşdirdi. Bir gün kənddə böyük bir fəlakət baş verdi. Geniş meşələrdə baş verən yanğın kəndin sərhədlərinə yaxınlaşdı və insanların həyatını təhlükəyə atdı. Bu hadisə kənd sakinlərini dərindən sarsıtdı. Hər kəs həyatın nə qədər qırılgan və müvəqqəti olduğunu bir daha anladı. Amma bu çətinlik eyni zamanda insanın içindəki gücü, dayanma qabiliyyətini və ümidin əbədiliyini ortaya çıxardı. Azər, Leyla və digər kənd sakinləri birlikdə hər şeyi göz önünə alaraq yanğınla mübarizə aparmağa qərar verdilər. Hər kəs həyatın sərt reallıqları ilə üzləşərkən bir-birinə dəstək olmaq üçün əl-ələ verdilər. O gün kəndin hər küncündə insanlıq və dostluq əzəməti yenidən dirildi. Azərin gözlərində çətinliklər qarşısında belə sönməyən bir ümid vardı. Leyla yanğın zamanı qorunmaq üçün göstərilən fədakarlıq və mərhəmətlə dolu anları unutmadan kəndin hər bir sakininin ürəyindəki işığı canlı saxladı. Vüsal isə sanki həyatın hər fəslində olduğu kimi insanlara dayanma gücünü, inamı və əbədi umudu izah edirdi. Onun sözləri bütün çətinlikləri unudub, yenidən həyatın gözəlliklərini kəşf etməyə yönəldirdi. Bu çətin günlər keçdikdən sonra kənd yavaş-yavaş yenidən dirçəlməyə başladı. Yanğından qalan izlər kənd sakinləri üçün həyatın qiymətini, səmimiyyətin və birliyinin dəyərini simvolizə edirdi. Azər, Leyla və Məhəmməd bu çətinliklərin öhdəsindən birlikdə gəlməyin insanlıq ruhunun zəfəridir deyə bilirdilər. Hər gecə ulduzların altında onlar keçmişin yaralarını sağaldıb, gələcək üçün yeni ümidlər toxuyurdular. Hər söhbət, hər gülüş kəndin əcdadlarının ruhunu yenidən canlandırırdı. Günlər, həftələr, aylar keçdikcə kənddəki həyat əvvəlki halına qayıtdı, amma insanların ürəklərindəki dəyişiklik izləri silinməz qaldı. Artıq hər kəs bilirdi ki, həyat istər sevincli, istər kədərli anlarla dolu olsa da, birlikdə yaşandıqda hər bir sınaq aşılmaz deyil. Kəndin dar küçələri, sakit evləri və geniş meydanın bir daha insanın əzəmətini, həm də onun həssaslığını əks etdirirdi. Hər kəs həyatın sınaqlarına qarşı duran, ürəklərində sonsuz ümidin işığını daşıyan bir ruhla yaşayırdı. Azər və Leyla bu sınaqlardan sonra daha da möhkəmlənmiş, daha dərin bir məhəbbətlə bir-birinə bağlı idi. Onların arasındakı dialoqlar sanki Tolstoyun romanlarında canlanan obrazların incə və dolğun təsviri kimi idi. Hər kəlməsi, hər baxışı həyatın acı və şirin yanlarını bir-birinə bağlayırdı. Onlar həm keçmişin izlərini, həm də gələcəyin ümidini yaşayıb, kəndin əzəmətli tarixinə öz nağılını yazırdılar. Beləcə, kəndin tarixi sadəcə bir coğrafi məkanın xronikası deyildi, eyni zamanda insan ürəyinin, sevginin, dostluğun və ümidin əbədi bir simvoluna çevrilmişdi. Hər kəs bu kənddə həyatın nə qədər zəngin və mənalı olduğunu bir daha anladı. Vüsalın səyahətləri, Məhəmmədin fədakar əməyi, Azərin və Leylanın təmiz məhəbbəti, hər biri Azərbaycanın bu kiçik kəndinin böyük və mənəvi irsini nümayiş etdirirdi. Beləliklə, Quba dağlarının ətəyindəki bu kənd illərin sınağından keçərək insanlığın əbədi dəyərini və sonsuz ümidini yaşatdı. Kəndin hər daşı, hər ağacı, hər axan çayı sanki Tolstoyun epik nağıllarından çıxmış kimi insan ruhunun incəliklərini və həyatın dərin mənalarını özündə birləşdirirdi. Hər keçən gün, hər yüksələn günəş şüası kənd sakinlərinin qəlbində yeni bir başlanğıcın, yeni bir ümidin və əbədi sevginin təntənəsini yaşadırdı. Və beləliklə həyat bütün çətinliklərə rəğmən sonsuz ümidin izindən öz möhtəşəm nağılını davam etdirirdi.